Salam əziz dostlar, biz yenə də Haval avtosalonundayıq, Babək prospektində Havalın əsas salonu və bizim yanımızda Əli var. Əli Havalın tətbiqi məsələlər üzrə nəzarətçisidir. Mən. Və müxtəlif dövrlərdə bu suallar hamımızı narahat edirdi ki, Çin avtomobillərinin ehtiyat hissələri tapılır. Haval da bilirsiniz ki, bu Çin ürəkdir və Azərbaycanda görüldüyünə görə, digər komitələrinə görə seçilən brendlərdən biridir. Ona görə bu Əlidən bu sualın cavabını istəyəcəyik ki, Haval avtomobili alanlar ehtiyat hissələri ilə bağlı problem yaşayırlar, yaşamırlar. Siz bütün ehtiyat hissələrini, yəni hər üçün ən belə çətin tapılan bir detalını, digər konstruksiya elementlərini vaxtında təmin edə bilirsiniz və yaxud da ən uzun müddət nə qədər olur? Azərbaycanda hal-hazırda Haval servis mərkəzində Haval avtomobillərinin bütün modelləri üçün ehtiyat hissələrinin hamısı mövcuddur. Həm gövdə hissələri, həm mühərrik hissələri, həm hərəkətli hissələrə aid olan ehtiyat hissələrinin 99% hamısı mövcuddur. Və stokumuz tez-tez yenilənir, yəni stok azalmamış belə yeni ehtiyat hissələri stoka daxil olur. Və hətta belə bir məlumatı da sizin üçün verim ki, yeni model gələn zaman, məsələn tank modeli, model Azərbaycana gəlib çatmamış, onun birinci növbədə ehtiyat hissələri gəlir. O stoka daxil olur və model satışa başlayır. Yəni ona görə də ehtiyat hissələri ilə bağlı böyük bir qlobal problem yoxdur. Müştərilər arxeyin şəkildə Haval avtomobillərindən istifadə edə bilərlər. Əziz dostlar, gəldik Havalın ehtiyat hissələri anbarına. Maşallah olsun, böyük bir anbardır. Artıq burada alın şüşələrindən söhbət gedir. Bir neçə mərhələdə var. Təkərlər var, müxtəlif ehtiyat hissələri. Rulavoya oxşuyur. Mühərrik hissəsinə aid olan bu sərt zərbələrdə sıradan çıxan dirəklərdir. Başqa bir çox ehtiyat hissələri, bax bu ambar boyu haradasa bir 40 metrli ambardır. Bəlkə də böyük ambar. Ön mühafizə quruluşu. Burada da bu plastik ehtiyat hissələridir. Yəni plastik hissələr axtaranda əmin olun ki, tapa bilirik. Təkərlər burada da var, yəqin ki, bu digər modellər üçün uyğun təkərlərdir. Qutuları dağıtmırıq, ona görə açıqda olanları göstəririk. Bax, burada bir xeyli elementlər var. Və üzü bu tərəfə gedir, davam edir. Burada da yəqin kapotlardır. Mən əminəm ki, bunlar kapotlardır. Burada da yenə ön hissəyə aid olan elementlərdir. Plastik detallar. Hər şey var. Mən əminəm ki, Haval müştərilərinə gözləmə imkanı vermir. Aha, bax. Gələcək üçün dondurulmuş adamlar oxşayır. Bizim xüsusi qablarda saxlanılan bir ehtiyat hissəsi. Yəni, görürsünüz ki, ehtiyat hissələrini ara gəldi, tullanmırlar. Xüsusi dəmir çərçivələrdə qorunur. Xüsusi qutularda qorunub saxlanılır. Yuxarılarda buferlər, bufer deyirik də, bamperlər. Qabaq askı sistemləri, yan askı sistemləri. Hamısı yuxarılardadır. Buralarda da var, heç baxmamışıq, fikir verməmişik. Arxada da var, Orhan, çəkə bilərsən. Yəqin ki, daha böyük modellər üçündür. Bir sözlə, Haval alıb yolda qalmayacaqsınız. Ehtiyat hissələri var və servis zəmanəti də sizin üçün yəni, bütün problemləri qarşılamış olacaq.